Oruç tutanlar iftar yiyəndə şad olurlar. O bir mənəvi şadlıqdır, insanda hasıl olur. Oruç yiyənlər də o yalandan gülməklərinə baxma, ürəklərində narahatdılar. O oruç yiyənlər ki var ha, onlar üzdə gülürlər, amma içəri o cür deyir. İçəridə narahatdılar. Görür ki biri xurmanı götürüb əlində saxlayıb Allahümmə ləkə sumtu və alə rizqikə əftərtu və aleykə təbəkkəltu dua oxuyur ki iftarın yesin, inna ənzəlna oxuyur. Hədislərdə var, əgər bir oruç tutan bir dənə o başlanda inna ənzəlna oxuya, oruca başlayanda, bir də iftarda bir dənə inna ənzəlna oxuya bu surəni, bu iki inna ənzəlnanın arasında Allah ona qanına boyanmış şəhidin savabını yazır. Allah qonaqlığı necə olar be? Oturubsan evində qəşə, başın salamat, qolun salamat, qıçın salamat. Amma o ürəyinə güllə dəyən, başına güllə dəyən şəhidin savabını verir. O da öz yerində. Onun da yeri gələndə o da lazımdır, o da vacibdir. Amma qonaqlıqdır da, dəvət eləyib də, öz başımıza gəlməmişik ki. Dəvət eləyib bizi, ya əyyuhəlləzinə amənu, çağırıb möminləri. İndi çağırıb, buyursun da. O onun ikramıdır, o onun ehtiramıdır. Buyurur, iftar yiyəndə insanın ürəyinə bir şadlıq gəlir. O şadlığın adına bəhcət deyərlər. Bəhcət, ürəyin şadlığına deyərlər. Ürəkdə bir şadlıq olar. Bəzən görürsən, adam bir xəbər eşidib, ürəyi şaddır, amma heç kəsə də deyə bilmir hələ. Yadına düşəndə ürəyi şad olur. Cinə qızışır telefonunla, bu gələnlə, o gedənlə danışır, yadından çıxır. Cinə yadına düşəndə ki, belə bir xəbər bir gün eşitmişəm, ürəyi şad olur. O şadlığın adına bəhcət deyirlər. İftar yiyəndə insanda bir bəhcət yaranır. Bu bir. İkinci bəhcət qiyamətin günündədir. Amma bununla o ölçülməz miqyasdadır. O başqa şeydir. Həzrət buyurur Peyğəmbər, lissaimi fərhətan, iki şadlıq oruç tutan üçün var. Biri iftardadır, fərhətun ində fitreh, iftar yiyəndədir. Və fərhətun yevməl qiyamə, qiyamətdədir. Yunadi əl-munadi, nida eləyən çağırır. Nə çağırır? Deyir, əynə zamiətü əkbaduhum. Hani o yay günü oruç tutanda ciyərləri susuzdan yanan oruç tutanlar. Onları çağırır. Və izzəti, and olsun Allah deyir, izzətimə, ləərdiyənnəhum əl-yevm. Gün onları mən bücür suyla doyuracağım ki, day onlar heç vaxt susuz olmayacaqlar. Hani olar? Onları gətirin gəlsinlər. Bu ikinci. Bir hədis İmam-ı Sadiq əleyhissalam buyurur. Buyurur, mən samə lillah yevmən fi şiddətil hərr. İsti havada əgər bir gün oruç tutur. Burada oruçluğa ad yoxdur. Ramazan ayı olur olsun, ya başqa günlər, fərqi yoxdur. Rəcəb ayı, Şəban ayı, Şəvval ayı, heç fərqi yoxdur. Buyurur, mən samə lillah, o insan ki Allaha görə bir gün oruç tutur, fi şiddətil hərr, istinin şədid vaxtında, fəəsabəhu zəməun, susuzluq əl verir, vəkkələllahu bihi
əlfə mələkin. Allah 1000 dənə mələkə göndərir ona. Yəmsəhunə vəchəhu. Onun üzünə əl çəkirlər, məsh eləyirlər, tumarlayırlar və yubəşşirunəhu. Ona muştuluq verirlər. Hətta iza əftərə. Ta iftar olana qədər mələkələr ondandır. Ondan sonra Allah buyurur. Qalallahu Teala leh. Allah bu insana xitab eləyir. Buyurur, ma ətyəbə rihək və ruhək. Nə gözəl səndən iyi gəlir. Mələikəti işhədu ənni qəd qəfərtu ləhu. Şahid olun ki, mən bunu bağışladım. Buyurur, bax, Allahın qonaqlığı beləncidir. Amma indi biz o mələkələri görmürük, o başqa söhbətdir. Həm görənlər var və həm ehtiyacı yoxdur görməyə. Neynirsən gördün? Bəzi şeyə çox girişmə, iş çıxadarsan özüvə. Meyvəni gücünə, iynə gücünə yetişdirsən, o meyvə zərər eləyər adama. O ki, eləyirlər ha indi. Dərman gücünə görürsən, rəngin dəyişirlər, nə bilim, çəkisin çoxaldırlar, nə eləyirlər, o da meyvəlikdən çıxıb. Mən bir dəfə yadımdadır, televiziyada eşidirdim, bilmədim, həkim idi danışan, nə idi, vaxtım yox idi, elə onu eşitdim, getdim, işim var idi. Dedi ki, çox qarpuz yeməyin, çünki ona çox dərman vırıblar, ziyan eləyər. Qarpuz odur ki, onu yiyəsən, ləzzət eləyər. Qarpuzu içi deyəcəklər, onu çox yeməz, ziyan eləyəcək, o qarpuz deyil ki. Qarpuz kimin bir şey düzəldiblər, gətiriblər. Qoyubla qabağa. Qarpuzun özü deyir o. Bir nəfər ağaların biri danışırdı, deyirdi, cənnətdə alma elə bu almadır, heyva bu heyvadır. Amma da kimyəvi dərmanlar yoxdur orta. Alma elə almadır. Bir dənə də hədis var, bu da çox eşitməli bir hədisdir, bilmirəm, indi kitablarda oxuyubsuz, deyənlərdən eşidibsiniz. O adam ki, oruç tutub, amma yanında yiyənlər də var. İndi fərqi yoxdur ki, halal yiyir ya haramdan yiyir. Fərqi yoxdur. Elə bil ki, sən oruç tutubsan, evdə də bir xəstə var. Xəstəyə yemək gətiriblər, o yiyir, sən də baxırsan. Ya uşaqlar üçün yemək hazırlayıblar, veriblər, uşaq bilmir ki, oruçluğu. O nə bilir oruçluq nədir? Ona verirlər, yiyir. Sən ona baxırsan. Ya, məsələn, müsafirdir, uzaqdan gəlib, oruç tutmayıb. Ona sufra açıblar, çay içir, çörək yiyir. Ağzı çıppıldayır, yeməklər, yağlı yeməklər veribsən, amma sən oruçsan. Bax, buyurur, yaxud haramdan açıblar sufranı, yeyirlər, amma sən oruçsan. Həzrət buyurur ki, İmam Sadiq əleyhissalamındır bu hədis. Buyurur, İzâ rə'a əs-sâimu qavmən yəkulûn. Oruç tutan adam baxır, görür, bir iddə, 5 nəfər, 10 nəfər, az, çox, bunlar məşğuldular, yeyirlər. O rəculən yəkul, ya bir nəfər yeyir, fərqi yoxdur. Bir var ki, bir dəstə, iddə, bir var ki, bir nəfərdir, oturub yeyir. İmam Sadiq əleyhissalam buyurur ki, madam ki, sən ona baxırsan, səbbəhət kullu şərətin minhu. Bütün sənin bədənində nə qədər tüh var, onların hamısı Allaha zikri deyirlər. Onların hamısı, yəni onların sayı qədər zikr yazılır sənə. O belə deyək də. Sən yemirsən, amma o başlayıb, daraşıb yeyir. Onu daraşma deyər də.
Oruçluğun günü yiyənə daraşma deyərlər. Və qalə sallallahu aleyhi və aleyh, Peyğəmbərdən də hədis belədir. Buyurur, ma min saimin yəhdur qavmən yətəmun. Gəlir bir yerə girir, görür, burada məşğuldular yeməyə. İlla səbbəhət ləhu əzauh. Bu insanın bütün üzvləri Allaha təsbih eləyir. Və kanət salatul mələikəti əleyh. Mələkələr bu insana salam salavat göndərirlər. Bu oruç tutana. Və kanət salatuhum istiğfarən. Mələkənin də salatını oxumuşuq ki, nədir? Allahdan rəhmət istəyirlər insana. Ümmü Əmmarə, o bir nəfər adamdır. Deyir, bir gün Peyğəmbər gəldi bizim yanımıza. Hala indi evləriymiş, bizə yəni emmizə. Amma deyir, gəldi bizim yanımıza. İndi haraymış bilmirəm. Deyir ki, biz çörək gətirdik, yemək gətirdik. Həzrət neçə nəfərlə gəlmişdi? Həzrətin yanında, məhzərində olan adamların bəzisi yemədi. Dedilər, biz orucuq. Ağa özü deyəsən oruç deyirmiş. Amma Həzrətin sahabələrindən bəzisi, onlar orucumuşlar. Deyir, Peyğəmbər baxdı onlara, buyurdu, Əs-saimu izə ukilə indəhu ət-təam səllət əleyhil mələikə. Onlara xitab elədi. Daxı, onlar baxırlar. Onlara ürək-dirək verdi, ağa. Dedi, o oruç tutan ki, onun yanında çörək yeyirlər, o oruç tutana mələkələr salam salavat göndərirlər. Bu balaca şeydir. Burayda deyir ki, bir gün Peyğəmbər səhər çağı idi. Səhər yeməyi istəyirdilər, yesinlər. Bilal da oradaydı. Gördü, Bilal yemir. Ağa buyurdu ki, əl-qədau ya Bilal. Çörək, səhər yeməyidir. Bilal dedi ki, və ənə saim. Mən orucam, ya Rəsulallah. Deyir, ağa buyurdu ki, Peyğəmbər onun cavabında. Dedi ki, nəəkul ərzaqəna. Biz öz ruzumuzu yeyirik. Bilal orucumuş, amma bunlar yox. Peyğəmbər ki, başladı çörək yeməyə, dedi, nəəkul ərzaqəna. Biz öz ruzumuzu yeyirik. Və fəzlu rizqi Bilalin fil cənnə. Bilalın da ruzusunun fəziləti cənnətdədir. O orada hazırlanıb. Ondan sonra üzün tutdu Bilala. Buyurdu, əşəərtə ya Bilal. Başa düşdün. İnnəs-saim tusəbbihu izamuh. Oruç tutan adamın hətta sümükləri Allaha zikr eləyir. Və təstəğfiru ləhul mələikə. Və mələkələr Allahdan ona istiğfar eləyir. Ma əkələ ində. Madam ki, onun yanında çörək yeyirlər, mələkələr ona Allahdan rəhmət istəyirlər. Çox böyük fəzilətdir. İnsan oruçdur, amma yanında da yeyirlər. O yiyənlər narahat olur, nəinki oruç tutan özü. Həccac ibn Yusuf Səqəfi çıxırdı da səfərə. Günlərin birində çıxıb səfərdə isti havada palatqaları qurublar, oturublar, yemək hazırlanır. Bu da baxır çölə, gördü bir nəfər çoban heyvanları qatıb qabağına, istidən heç bilmirlər ki, hara girsinlər. Ərəbistanın o şiddətli istisinin vaxtlarındadır. Hətta bəzi yerdə yazıblar ki, o qədər hava istiydi ki,
O çoban bəzi yol gəlirdi, heyvanların qarnının altında otururdu ki, kölgə düşsün başına. Deyir, Həccac onu gördü, o mənzərəni, dedi, çağırın, gəlsin onu. Getdilər, çağırdılar, dedilər ki, Həccac buradadır. O palatqalar da onunkudur, səni çağırır. O da dedi ki, Həccac adamı xeyrə çağırmaz axı. Allah xeyr eləsin, gəldi. Gəldi, nə var? Dedi ki, sən bugün bizə qonaq ol. Dedi, yox. Dedi, yox, mən özüm istəyirəm. Yaxşı yeməklərimiz var, istəyirəm sən də bizə qonaq olasan. Dedi, yox, mən başqa yerdə qonağam. Dedi, deyəsən, burdan yağlı yer tapıbsan? Dedi, bəli. Dedi, olmaz axı. Həccacdan yağlı yer hara olacaq? Dedi, olmaz axı. Dedi, yox, mənim xəbərim var. Dedi, hara deyora? Dedi, mən orucam. Axşam Allaha qonağam. Onun ziyafəti, onun süfrası sənin süfrondan yaxşıdır. Dedi ki, düzdür. Onun süfrası mənim süframdan yaxşıdır. Amma sən qalırsan, o qalır. Büyünü məndən ye, sabahdan cinə tut da. Nə qədər tutursan tut, oruc qalırsan, qalırsan o. Dedi, mənə kağız verə bilərsən bir məktub ki, mən sabahları diriyəm? Dedi, yox. Dedi, məndə yox. Sən yox, məndə yox. Buyurur, o insan ki, oruç tutur, o insan ki, Allaha itaət eləyir, sudan, çörəkdən özün saxlayır, haramlardan özün saxlayır, o insana deyir, Allah bu cür ehtiram eləyir, bu cür ikram eləyir. Bir dənə də hədis mən oxuyum. İmam Sadiq əleyhissalam buyurur, xulufu fəmis saim əfzəl indəllah min raihətil misk. O adam ki, oruç tutub, yemir, mümkündür, ola bilsin ki, ağzından iyi gəlir. Deyir, oruç tutan adamın ağzının iyi, müşşüdən Allah məhzərində xoşdur iyi. Müşşüdə ondan əfzəl ətir yoxdur deyərlər. Ona görə də hədisdə var, deyir, bir gün Allah Həzrəti Musaya xitab elədi. Dedi, ya Musa, ma yəmnəukə min münacati. Elə bil, görmürəm səni münacat eləyəsən. Dedi, ilahi, ucillukə ənil münacat li xulufi fəmis saim. Mən oruc illətinə görə ağzımdan iyi gəlir, istəmirəm Tur Sinada münacat eləyim, orada ağzımın iyi gəlsin. Səndən münacat eləməyə utanıram. Fəəvhəllahu illəyh. Allah vəhy elədi Musaya. Dedi, ya Musa, ləxulufu fəmis saim, oruç tutan insanın ağzından əgər iyi gəlir, ətyəb indi min rihil misk. O müşşüdən yaxşıdır mənə. Allah onu istəyir, Allah onu sevir. Allahın bəyəndici işdir bu. Bu, Allahın ziyafətidir və Allahın qonaqlığı buyurur beləncidir.